Bayram qabağı qiymətlər. Bazarlarda ən çox hansı məhsullar bahalaşıb? Aqrar sığortada yeniliklər. Fermerlər hansı üstünlüklər əldə edir? Sənədsiz evlər problemi həllini tapır. Proses hansı mərhələdədir? Qızıl bahalaşacaq. Orta dəhliz sahibkarlar üçün hansı imkanları açır? Novruz bayramı ölkəmizdə xüsusi qeyd edilir və əlbəttə ki, Novruz süfrəsi öz-özlüyündə bəzi məhsullara olan tələbi artırır. Tələbin artması qiymətlərdə də dəyişikliklərə gətirib çıxarır. Novruz bayramı ərəfəsində bazarda olan qiymətlərlə maraqlanmışıq. Biz hal-hazırda Novruz yarmarkasındayıq və əlbəttə ki, burada bir çox sahibkarlar öz satış fəaliyyətlərini həyata keçirirlər. Əsas məqsəd nədir? Niyə bu yarmarka var? Yarmarka Kənd Təsərrüfat Nazirliyi tərəfindən təşkil olunur. Əslində, bu bayram yarmarkaları mütəmadi olaraq Nazirlik tərəfindən təşkil olunur. Hazırda da sırf bayramla əlaqədir. Necə də ahval var? Müştəri çoxdur, gələndə? Müştəri hazırda çoxdur. Məsələn, günlərə görə əslində dəyişir. Bayram günlərində, çərşəmə günlərində daha çox, məsələn, bura gələn alıcılar daha çox olur. Ümumi götürsək, bu yarmarkada necə sahibkar iştirak edir? Ümumilikdə burada 50-dən çox fermer iştirak edir və onlar müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirir. Hətta daha dəqiq rəqəmlə desək, 100-dən çox çeşiddə həm kənd təsərrüfatı, həm də qida məhsullarının satışını həyata keçirir. 100-dən çox məhsul çeşidində mal satılır, 50-dən çox fermer tərəfindən. Bəli. Bura bəs iştirak etmək üçün bu yarmarkada hansı şərtlər vacibdir? Fermer nə addım atmalıdır ki, onun da burada yeri olsun? Əslində, fermerlər bizə həm sosial şəbəkələr vasitəsilə, aqrar tədarük və təchizat, həm də kənddən şəhərə yarmarkanın sosial şəbəkələr vasitəsilə, eləcə də çağrı mərkəzi vasitəsilə əlaqə saxlayırlar və onlar qeydiyyat aparılır. Əlbəttə ki, qeydiyyat aparılandan sonra onların fermer olmağı ilə bağlı yoxlama aparılır. Həqiqətən də fermerdirsə və öz məhsullarını regionlarda istehsal edirlərsə, onların yarmarkada iştirakı təmin olunur. Neçə gün davam edəcək yarmarka? Yarmarka artıq 9-undan başlayıb 19 mart tarixinə dək davam edəcək. Şəhərin eyni vaxtda neçə yerində belə yarmarka var? Yarmarka hazırda bir ünvanda Nəriman Nərimanov rayonu Fətəlixan Polski küçəsi 5 ünvanında Gənc Mikrostansiyasının yaxınlığında yerləşir. Həmçinin burada satışa çıxarılan məhsullara Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən də nəzarət olunur. Vətəndaşların əgər bu məhsulla bağlı hər hansı bir sualı olarsa, laboratoriyanın xidmətlərindən də istifadə edir. Qiymət necə təyin olunur bu yarmarkalarda? Qiymətlərin hər biri fermerlərin özü tərəfindən təyin olunur. Siz hal-hazırda Novruz yarmarkasında satış həyata keçirirsiniz. Necədir bazar? Ümumiyyətlə, müştəri varmı? Bəli. Nisbətən büyüm yaxşıdır. Yəni, günü-gündən yaxşılaşır. Günü-gündən yaxşılaşır. Yəni, bayrama doğru gəldikcə, yəqin ki, satışlar artır. Əsasən, müştərilər niyə bura gəlirlər? Yarmarkada, bura ucuzluqda ona bilir. Daha münasib qiymət. Bəs nəyin hesabına yarmarkada sizin məhsullar daha münasib qiymətədir? Bura düzün axtarışı polsuzdur. Burada gətiririk, biz yəni yerləri qoyduq, bizdən pul almırlar. Satış üçün imkanları yaradır və demək olar ki, icarə yoxdur. Bəli, bəli. Bunlar sizin öz məhsullarınızdır, özünüz əyin edirsiniz. Öz məhsulumuz da var, yəni rayonlardan da var, yeri rayonlardan da var. Həm öz əkliklərimiz var, həm də rayonlardan yığıb topladığımız məhsullar. Bəli, bəli. Neçə ildir bu yarmarkada iştirak edirsiniz? Bu yarmarkada ikinci ildir. İkinci ildir iştirak edirsiniz. 10 gün burada olacaqsınız. Bəli.